Bismillahirrahmanirrahim. İmam Sadık Aleyhisselam'a soruşurlar bir nefer hakkında, onun bağırsağından bir məsələn dənə çıxır. Dəstəmaz pozular mı ya yox? Mesela badımcağın dənəsi məsələn tumları, yani bir tum çıxır. Həzm olmayı bağırsağın içində ondan çıxır. İmam Aleyhisselam buyurur, ona heç bir şey dəstəmaz yoxdur. Leysə aleyhi vuzu, ona dəstəmaz yoxdur. Bir rivayətdə var ki, dəstəmazı təzələsin. Amma burada qeyd qoyur. İza kanet mutalaqqadan bil azara adal vuzuğa. O zaman ki nədisindən qarışıq olan, onda dəstəmaz nədir? Batildir. Nədisindən qarışıq olan. Bir hədisdə var, qurtdur, misal, xırda qurtlardır. İnsanın arxasından çıxır, misal, bağırsağına. Ona dəstəmaz yoxdur. Xırda tumlardır, misal. Bir hədisdə var ki, mutləqən deyir ki, ondan bir tum çıxsa bağırsağına, ona dəstəmaz vacibdir. Bu həml olunub, çünki yuxarıda deyilib, hər nə olub nəyə? Onun qeydine. Qeydi neydi? Qeydi bu idi ki, nədisinə qarşı ola. Qarşı olsa dəstəmaz pozulur. Soruşdular imamdan bir nəfər haqqında yatacaq şa'u gəyirir və ondan fəyaxrucu minhu şeyin bir şey çıxır ağzından. Əyü qeydü səlata, əyü idul vuzua dəstəmazı təzələsün. İmam buydu Allah. Xeyr. Sonra soruşdular imamdan anil qeyyi həl yanqızıl vuzua qusmaq dəstəmazı pozar mı? İmam Aleyhisselam buydu xeyr. Bir hədisdə var əl qahqahatu la tunqızıl vuzua. Qəhqəhə, yəni səslə gülmək dəstəmazı pozmaz. Soruşurlar İmam Rıza Aleyhisselamdan kusmaq, burundan qan gəlmək, onlar dəstəmazı pozar mı? İmam buyurdu, xeyr, latınqız şeyan, o dəstəmaz pozmaz. Və çoxdur belə rivayətlər. Hətta deyib, bir rivayətdə kusmaq pozmaz, dəstəmazı əgər hətta bilə-bilə də qussa, onun dəstəmazı dəxili yoxdur. Sonra təbəssüm, innə təbəssüm la yunqızıl vuzuğa bular. Niyə görə deyil? O vaxtı belə şeylə olub. Ha, sual da belə də belə verməyiblər. Yəni, rəylər olub olar o vaxtı. Ona görə gəlb edir ki, belə deyirlər. Məsələn, gülmək pozur. La yunqızı bu dəstəmazı pozmaz. Ha, sonra başqa bab gəlir. İmam Baqir Rəsmən soruşurlar rəaf haqqında. Təkrar rivayətlərdir, amma az-az deyir də, tez-tez deyir. Rəaf, yəni burnundan gələn qana deyirlər. İmam Aleyhisselam buyurur, leysə aleyhi vuzu, ona dəstəmaz vacibdir. Sonra, o civan yaralarıdır, məsələn, əl-quruh, la təzal, nudmi deyir. Civandan yara demiş, oradan həməşə qan axır. Keyfə yusalli, necə namaz qılsın? İmam buyurur, çarəsi qalanda məlum məsələ deyir ki, yusalli və in qanət əl-dimağı təsil. Qan axsa da namazın qılsın. Bu rivayət ona dəlalət edir ki, qan çox olsa da əgər onu yuva bilmirsə, təmizləyə bilmirsə, heç üçün qabağını ala bilmirsə, namazın elə çoxlu qandan, hətta bir abasından çox da olsa belə 20 qəpiklə. Orada əff olunur, çünki o yaranın qanıdır, o saxlaya bilmir. Hicamı haqqında soruşdular imamdan, orada dəstəmaz varmı? İmam Aleyhisselam buyurdu, xeyr, dəstəmaz hicamada yoxdur. Sonra soruşdular, hər bir bədəndə hər yerdən qan gəlsə məsələn, ona necə bədənin hər tərəfindən məsələn, əl qol, barmaqdan qan gəldi, dəstəmaz pozdur, o da pozmaz. Ümumiyyətlə, qan dəstəmazı pozmaz. Sonra imam buyurur, dəstəmaz yalnız aşağıdan, iki tərəfdən gələndən pozulur. Yəni, övrətlə nəcisin, qayıtı məxrəzi, nəcis məxrəzi. Belə dəstə var, rivayət olunub ki, o kəs ki, istiyak eləyər, yəni dişini fırça vurar, misvak vurar və yaxud o dişini çöplə təmizləyər, fəxaraca min fihi damun, ağzından qan çıxa, la yunqızıl vuzuğa dəstəmazı körləməz, və lakin yetəməzməz, lakin ağzını yaxalasın onu. Əvvəl ağzının içində nəcis olmaz. Və niyə imam burada əmr eləyir? Ola bilsin, əmr istihbabıdır. Ağzının içində qan, yəni aradan getdi, pakdı ağız. Ola bilər ki, dişlərin hansısa yeməkdir, məsələ, o qan dəyir ora. Ona görə imam deyir ki, get ağzı, o yaxala, pak elə. Amma vacib əmrdir. Bir rivayətdə var ki, qanın səyalanı, yəni çox axmağı da hətta dəstəmazı pozmaz. Və bəzi müariz rivayətlər var, az da olar, həml olunub nəyə? Təqiyyəyə. Ki bu təqiyyə rivayətləridir. Şeir demək, bəzilər güman edir ki, şeir demək dəstəmazı pozar. Bəzilər belə güman edirlər. Ola bilsin, rəylər çox olub o vaxtı, gəldi imamdan soruşurlar bu şeylər barəsində. İmam Əlisən buyurur, inşaat şeiri, soruşdular ondan, şeiri inşaat etmək haqqında həliyin qızıl vuzu dəstəmazı pozar mı? İmam Əlisən buyurur, xeyir pozmaz. Bir hədisdə var, ənəl iqsar minə şəğril batil, batil şeirləri çox-çox demək, yunqızıl vuzuğa dəstəmazı pozar. Və xümilə aləl istihbab, bu həml olub müstəhəbliyə. Müstəhəbliyə həml olub nəyə görə? Çünki yuxarıda həsr qoymuşdu ya. Demişdi, bu dəstəmazı pozar, qalan şeylə pozmaz. Həsrdən sonra da tezdən nəsə gəlsə və ona başqa rivayət olmasa,
O biz götürə bilmərik. Uzaq vaxt izin məşğul olmuş. Qeybət həsrdə yox idi o. Yalan danışmaq Allah və peyğəmbərə sizə yox idi. Məcbur bunu eləyə müstəhəbdir bu. Həm də rivayət azdır ona görə çoxdur. Bir də həmsə şaz rivayətdir. Bir hədisdə var: "Leysa fil məzi minə şəhvə." Məzidə şəhvət yoxdur. Məzi insanın övrətinə su gəlir. Kley kimi o. O da deyir şəhvət. Bəli, leysa fil vəzi minə şəhvə. Şəhvətdən gələn məzidən şəhvətlə gəlmişə bir xanımla qucaqlaşdı, şəhvətlə gəldi ona bir şey. Vəla minəl eyni qazma, yaxud övrəti böyüdü, qalxdı belə deyək. Bəlkidir, ondan su gəldi, məzi gəldi. O, vəla minəl qublə və qublə yəni öpüşdən, qadını öpdü. Vəla min məsil fərc, fərzini, qadının fərzinə toxundu, su gəldi ona. Və yaxud əlin toxundu, su gəlmədi, ümumiyyətlə əlin toxundurdu ona. Və yaxud vəla əl muzacağa, qadına bir yerdə uzandı məsələ. Bundan dəstəmaz yoxdur, dəstəmaz lazım deyil buna. Vəla yaxsul minhu thobu, vələl cəsəd, paltar da yuyulmaz ondan, yəni məzidən. Cəsədə də dəysə, cəsəd də yuyulmaz, bədən də yuyulmaz. Bunlarda dəstəmaz yoxdur lazım. Bir kişi haqqında soruşdum imamdan, öz xanımının fərzinə toxundu, imam ələsən buyurdu, ona heç bir şey yoxdur, yəni nə dəstəmaz pozlar, nə qusur pozlar. Və əgər də istəsə, inşaa qasələ yadaq, əgər istəsə əlin yusun, yəni vacib əmrdir. Vəl qublə yatıvaza, la yatıvaza minha. Öpüşdən də dəstəmaz alınmaz. Qadını öpdü, ona dəstəmazı batil eləməz. Axı, bu sünnələrdə bunları batil eləx. Leysə fil qubləti və ləl mübaşərə və lə məssul fəş vüzubu da təkrardır. Rivayət olunub, bununla zidd olan rivayətlər ki, bunlar dəstəmazı pozar. Məzidə həmçinin. Bu şiədə rivayət olunub, amma çünki bu rivayətlər var, o rivayətləri uyğunlaşdıracaq sünnələr rivayətləri ilə görəcək ki, bu nədir? Təqiyyədir. Onlar tutulacaq. Mulaqatul bol vəl qayt vəl kəl vəl kafir. Bəs bu da başqa babdır. İmamdan soruşurlar bir nəfər haqqında ayağı batır insan nədisinə və yaxud bövlə. Dəstəmazı pozarmı? İmam ələsən burada xeyr və lakin hara ayağı dəyibsə oranı yusun. Bu suallar ona görə bilər ki, şübhə olub, çoxlu şübhələr olub ona görə. İndi bizə qəribə gəlir bu suallar. O vaxtı rəy çox olub, deyiblər ki, get dəstəmazı al. Ona görə cəmaat çaşbaş qalıb imamdan məsələsini soruşur. İndi bizə aydın gəlir bu. Soruşdular imamdan bir nəfər haqqında məcusi ilə əl-ələ görüşüb. Onun dəstəmazı pozularmı? İmam ələsən bu əlin yusun, amma dəstəmaz almasın. Lazımdır dəstəmaz. Sonra bir it haqqında soruşdular. O it dəyir kişinin ayağına və yaxud qoluna. İmam ələsən buyurur ki, o yer ki itə dəydi, onu yusun. Burada yaş-yaş demir, rütubəti demir, quru-quru deyil. Quru-quru müstəhəbdir, var belə əmirlər. Yaş-yaş ancaq vacibdir o yumaq. Sonra bir hədisdə var, hər kəs məcusi ilə, yəni atış pələsdə məcusi ilə əl-ələ görürsə, ya itə əl vursa, toxunsa, mütləq dəstəmaz alsın və bu da mütləq dəstəmaz alsın. Bu fəliyyətəvalla dəstəmaz özü vuzu sözündəndir. O vuzu özün istəməyəsə bir də yuyunmaqdır. Burada həml eləyə yuyunmağa. Yəni əlin geçsin, yusun. Çünki orada qabaqçı rivayətdə deyir ki, dəstəmaz vacibdir, vuzu vacibdir. Vuzu yəni yuyunmaq. Sonra işlənib dəstəmazda. Və yaxud müstəhəbliyə, tezən gedir dəstəmazda. Amma müstəhəbliyə demək də biraz problemdir. Niyə görə? Bu niyyət lazımdır, bidət ola bilər. Çünki sən get müstəhəb niyyət eləyinə, niyə görə? İtə əl vurmuşsan. Dəqiq hökm məlumdur, olaqsan, ona görə müstəhəb dəstəmaz alsan, bəs o iş qaldığı üçün vermək olmaz. Ən yaxşısı budur ki, o vuzu öz lüğəvi mənasına nədir? Bəli, ona çevirilir. Soruşdular məzi haqqında imamdan buyurur, dəstəmazı pozmaz. O muxat və busaq kimidir, yəni burnun suyu və ağzın suyu kimi şeydir. O dəstəmazı pozmaz, məzi. Bir də var, rivayət məzi ilə vəzi. Vəzi məndən sonra gələndir, məzi isə ümumiyyətlə ki, belə özü gəlir. O deyir, namazın qət eləməz, yəni kəsməz və dəstəmazı pozmaz. O, nuxamə mənzilindədir. Nuxamə nədir? Burundan gələn su. Və hər şey ki, dəstəmazdan sonra çıxa, səndən çıxa, heç bir şeyi, onun problemi yoxdur. Bu da o mənlik, dəstəmaz burada yox, məcbur olmanı çevirilək, yəni istibrarlı bir yunandan sonra. Nə çıxsa, o paşdır. Çünki dəstəmazda bunun aidiyyatı yoxdur. Buzu orada yunmalıdır. Bir hadisdə var. Şəhvətdən gələn məzi, bəlkə mütləq məzi, nəinki şəhvətdən gələn, ümumiyyətlə öskürüb, məsələn, məzi çıxıb. Orada dəstəmaz var, bəzi belə hədislər gəlib, həml olub nəyə? Təqiyyəyə, mütləq bu həml olub. Çünki niyə görə? O, bu sirvətlərdir ki, bundan heç bir şey gəlməz. Biz də uyğunlaşdırmalıq hədisləri, tutuşdurmalıq yolları, məsələn, sünnələrin rivayətindən
onların hansı düz gəldi, deməli, müxalif oldu ona eləməliyik. Əgər ikidən zitri vaat gəlsin şüyədə. Bir ədəsdə də var, bir nəfərdir, bövlədir. Bövlədiyindən sonra dəstəmaz alır. Bövləyir, sonra dəstəmaz alır. Sonra gəlir namaza. Sonra orada bir rütubət görür. İmam ə.səlam buyurur, yuvmasın ondan, lazımdır. Yəni, təzən dəstəmaz almasın. O həbaildir, yəni artıq elə sulardır o, pak sulardır yəni. Həbail yəni sular. Həbailin çox mənası var, torulardır mənasında var. Burada dəqiq bilinmir nə mənadır. Yəni, o artıq gələn suları deyirlər. Rivayet olunub ki, o kəs ki istibra eləyib, fiimən istibra'a, thumma istənca. İstibra eləyib, sonra yuvunub. İmam ə.səlam buyurur, insalə, əgər o istibradan və istincadan, yəni yuvmadan sonra ondan su çox da gəlsə belə, salə, tan ki yetişə, bıddarına da düşə, belə deyə də. O deyir, fəla yubəli, fikir verməsin. O şeyi yoxdur, yəni işqalı yoxdur. Baldırnaq daha doğrusu. Baldıran daxsa, onda heç bir işqalı yoxdur. Yəni, belə şey olsa, məsələn, deyil işqalı yoxdur. Sonra, bir də hədis var, deyir ki, o bələl ki, o rütubət ki, çıxıb istibradan qabaq və hətta istibradan sonra ondan da yunmaq lazımdır. Həm dəstəmaz da mənasında ola bilər, dəstəmaz bozulur. Bu, həml olunub istihbaba və yaxud həml olunub nəyə? Çünki istibra eləməyib, qarışıb sidiyə çıxıb. Ona həml olunub və yaxud təqiyyəyə həml olunub. Ha, belə rivayətlərimiz var bizim. Ki, ondan da nədir? O rivayətlər üstün olmalıdır ki, deyir, dəstəmaz pozulmaz. Bu, bizim rivayətlər, o ki, deyir ki, pozulmaz, onlar üstün deyir. Çünki sənə hökm verir orada. Aşağıdakı də deyir, pozular, məsələn. Yəni, sən bunları cəm eləyib, ikisini tullaya bilməzsən. Məcbursan, birini təqiqəyə əmrləsən. Tənsini tullamazsan, sünnilərlə bir olanı, eyni olanı. Sonra bir nəfər deyir, soruşur imamdan, fissafrəti təxrucu minəl məqədə. Sarı sudu çıxır insanın arxasından. İmam ə.səlam buyurur, innəhu layı o deyil buza. O sarı sudan dəstəmazı təzələməsin. Və lakin ora su döksün biraz, su səpsin ora, belə deyil. Bəzi rəylər var idi, bəzi şeylər var idi ki, deyirdilər ki, dırnağı qırxmaq, hətta baş qırxmaq, tükü, məsələn, qırxmaq da dəstəmazı pozar. Belə rəylər də olub oxşu və yaxud şübhələr olub, gəlib imamdan soruşublar. Beləçi bablar da var, soruşurlar imamdan bir nəfər haqqında ki, o paşlıqdaydı, yəni dəstəmazdaydı və öz dırnağından tutdu. Və yaxud tükündən tutdu, dəstəmazı təzələsin, imam buyurur, xeyr. Və lakin başına və dırnağına su vursun biraz. Onun daxili yoxdur ona, yəni dəstəmazı daxili yoxdur. Bir hədisdə də var, rivayət olunub ki, İn ləm yamsıx bilmai əadəs salatə. Əgər dırnağın tutandan sonra, başın qırxandan sonra məst çəkməcə su ilə ora, yumatsa oranı tüklərin zadın, deyir, namazı təzələsin. Bunlar hamısı həml olub müstəhəbbə. İmam Sadıq ələsində soruşdular və dedilər, bir nəfər yemək yiyir, süd içir, dəvənin ətin yiyir. Hamısı şübhədir bunlar, dəvə ətir. Haa, tümlərdə olmalı bəli. Sonra inəyin ətin yiyir, ümumiyyətlə heyvan, qoyun zad yiyir. Onların necə bəs dəstəmaz alınacaq? İmam buyur, xeyr, onları yiyən dəstəmaz almaq lazımdır ona. Bir ədisdə də var ki, dəstəmaz yalnız səndən çıxan olan şeyə görədir. Leysə, innəməl vuzu, mimma yaxrucu, dəstəmaz yalnız o şeydən olayı çıxır, bədəndən çıxır, leysə mimma yadxulu, girən şeyə olmadı. Yəni, orada da imalə və yaxud da yemək, yemək, içmək, belə şeylər soruşur. Deyir, dəstəmaz alın, sizdən çıxan şeylərə görə və dəstəmaz almayın, sizə daxil olan şeylərə görə, bədənizə daxil olan şeylərə görə. Bir nəfər soruşu İmam Musa ə.səlamdan buyurur ki, dərmanı daxil edirəm bədənmə, sonra namaz qılıram və onun içində, bədənim içindədir. İmam ə.səlam deyir, sonra deyir, dəstəmaz pozularmı? İmam buyurur, yox, dəstəmaz pozulmaz, amma namazı qılmasın belə, tanki o çıxardır. Bu da hökmü işadə yoxşur, niyə görə? Ola biz namaz qalanı səcdəzdə gedən çıxar o nədisinə və ya namaz batılırlar. İmam sənə hökmü işadə göstərir ki, göstəriş verir sənə ki, onu eləmə qədə. Çox onu oxşur, hökmü işadə yoxşur. Bəzi rivayətdə bu hökmü işadə deyir, göstəriş verir sənə. Məsələn, dar zorabdə namaz qılma, adam ürək sıxılar, ya məsələn, belə bir şeylər var. Ya bövlün ola-ola özü saxlısın namaz qılasan. Batıl deyir ki, yox. Amma deyir, məsələn, göstəriş verir, kərahəti var. Amma göstəriş də ola bilir. Orada məsələn, insan nəticə ola bilər, məsələn, ölməsiz görə namaza. Sonra Nasur haqqında soruşurlar. Nasur içərdə olan babası qanlayır da, dəstəmazı pozarmı? İmam buyurur ki, dəstəmazı ola pozmaz. Ya qayıt pozar, ya bövül, ya da yeyil. Sonra bir hədis var, bir nəfər belə şübhədə olub ki, belə şübhə eşidib ki, bit zad öldürən, nə biləm, bilə öldürür namazda, milçək öldürür namazda, qarışıq öldürür, namazı batildir buna. Belə fikir, sual verə bilər, imam buyurur ki,
Xeyr, bunlar dəstəmazı batıl eləməz. Dəstəmazı pozmaz bunlar. Nə dəstəmaz, nə ki namazı. Sonra hədis var ki, hər bir nəfər istincə ayaqdan çıxardı və dəstəmaz alıb. İstincə ayağını yumayıb övrətin və deyib dəstəmaz alıb. Sonra namazı da qılıb. O imam buyurur ki, övrətin yusun və namazın təzə qılsın, təzdən qılsın. Amma dəstəmaz nədir? Səhiyyidir. Dəstəmaz təzələməsin. Onun dəstəmazı daxil yoxdur. Mındar-mındar insan, əgər dəstəmaz əzaları pakdirsə, bütün bədəni də ondan başqa bütün bədənin mındar olsa, yəni də o adam dəstəmazı səhiyyidir, namazı batıl. Bir rivayətdə var, iadə eləyəcək dəstəmazın da, amma deyə həmin olub istihbaba və yaxud təqiyyəyə. Bir hadisdə var, o bir insan ki, həməşə ondan nəzis çıxır, xəstəlikdir. O ailə deyir, dəstəmaz alsın, qayıtsın namazı çeyləsin, davam eləsin. Qayıtsın namazı davam eləsin, ta namazını eləsin, tamamlasın. Onu orta keçir də, yanına qoysun dəstəmazla şey qabı. Sonra təqdirül bovildə də nəql olunub, pisirik damızı gəlir. O deyir, imam buyurur ki, o bir dənə torba tikəcək özü üçün oraya qoyacaq ki, batmasın üstü başı, namaz qılanı onu mütləq eləsin deyir. Onun üçün daha tezdən damızı gəlsə, tezdən dəstəmazı təzələmək lazımdır. Elə bir o namazı elə o dəstəmazsız namaz qılmalıdır. Amma dəstəmazı mütləq almalıdır onun namazdan qabaq.